Amerika Birleşmiş Ştatlarının İran üzrə xüsusi elçisi Abram Peli Azərbaycanda səfərdə olub. Səfər çərçivəsində diplomat Azərbaycan prezidentinin köməkçisi Hikmət Hacıyev, Xarici İşlər Nazirinin müavini Samir Şərifov, Azərbaycanın İrandakı səfiri Əli Əlizadə, Birləşmiş Ştatların Azərbaycandakı səfiri Mark Lippi və onun İsrailli həmkarı George Dick ilə görüşüb. Bakıda İran sanksiyaların tətbiqi və regionla bağlı səmərəli müzakirələr aparılıb deyə İran üzrə xüsusi elçi bildirib. Abram Peli həmçinin İsrail səfiri George Dick ilə İran rejiminin regionda sabitliyi pozan davranışlarını müzakirə edib. İsrailin Azərbaycanla tarixi və mədəni əlaqələri haqqında eşitmək çox gözəldir deyə diplomat əlavə edib.